Yaşı 40'ı keçdikdən sonra səhhətində müəyyən narahatlıqlar hiss eləməyə başlamışdı. Amma sinəsində baş verən bu yüngül sızıntıların ötəri olduğuna özünü inandırmışdı. Xəstələr çox zaman ilkin mərhələlərdə bunlara bəzən fikir vermirlər, yayınırlar. O ki, sonraki mərhələrdə artıq daha ciddi problemlərə gətirib çıxara bilər. Tədricən ağrıların şiddətlənməsi və daha tez-tez təkrarlanması vəziyyətin ciddiliyindən xəbər verirdi. Elə bilirdim ki, ürəyim çırpınıb çıxır yerindən. Doğmalarının da ürək çatışmazlığından dünyasını dəyişməsi onu ürəyinin səsinə biganə qalmamağa vadar etdi. Bəzi hallarda belə olur ki, ürəyin işəmiyyə xəstəliyi hətta gizlin keçir və müəyyən aylar və illər ötdükcə hansısa bir dramatik manifestasiya, yəni qəfləti ölüm və ürək çatışmazlığına gətirib çıxarır. Anamda da, sonra mənim babamda da işimiyyə xəstəliyi olub, anam da ondan rəhmətə gedib, babam da əziyyət çəkib və rəhmətə gedib. Ona görə mən də fikirləşdim ki, birdən ehtiyatından çıxmaq üçün bir həkimə özümü göstərsəm, bu müayinə olunsam daha yaxşı olar ki, bu benim nə vəziyyətdədir. Müayinələr cəmi bir neçə dəqiqə vaxtını alsa da, ilkin mərhələdə olan çox ciddi xəstəliyin vaxtında aşkarlanması ona itirəcəyi illəri geri qaytardı. Adam elə bilir ki, daha öz ailəsindən çıxıb gedəcək, istəyirsən uşaqlarınızla bir daha baxasan, onları öpəsən, qucaqlayasan, nə bilim. Elə bilirsən ki, daha onları bir də görməyəcəksən. Diaqnoz, ürəyin işemik xəstəliyi, gərginlik stenokardiyası. Mən haradasa bu 40 yaşımdan sonra hiss elədim ki, təqribən bu axır yarım ildə lap kəskin hiss edirəm ki, məndə bu ağrılar əmələ gəlir. Hündürlüyü qalxanda, yol gedəndə, yük qaldıranda harasa, görürəm həm təngi nəfəslikdən əlavə, həm də ki, burada məndə ağrılar, döş qəfəsində ağrılar hiss edirdim. Soyuq havada kəskin ağrı olurdu sinəmdə. Təngi nəfəsli olurdu. Elə bilirdim ki, ürəyim çırpınıb çıxır yerindən. Nəsə belə şeylə simptomlar olurdu. Mən də əhəmiyyət vermirdim əvvəl-əvvəl. Deyirdim, yəni keçib gedər. Nəsə köklü ilə, çəkimin artıqlığı ilə bunu əlaqələndirirdim. Elə bilirdim ki, çəkimdən uzadır. Eşitdiyimə görə ki, irsi xəstəliklər olur. İrsi xəstəliklərdən də bəzən əziyyət çəkir insanlar. Mənim də yadıma düşür ki, bəs anamda da, sonra mənim babamda da işimiyyə xəstəliyi olub. Anam da ondan rəhmətə gedib, babam da əziyyət çəkib və rəhmətə gedib. Ona görə mən də fikirləşdim ki, birdən ehtiyatından çıxmaq üçün bir həkimə özümü göstərsəm, bu müayinə olunsam daha yaxşı olar ki, bu benim nə vəziyyətdədir. Sən demə elə yaxşı ki, elə vaxtında demək olar ki, çatmışam. Ürəyin işemik xəstəliyi daha çox 40-45 yaşından sonra daha çox kişi cinsi olan pasiyentlərdə və qadın populyasiyasında, yəni qadınlar arasında şəkərli diabet fonunda daha çox gizlin keçən və müəyyən aylar və illər keçdikdə dramatik bir, yəni qəfləti ölümlə və ya ürək çatışmazlığı ilə manifestasiya edən bir ürək xəstəliyidir. İlk öncə hansısa bir tibb ocağına müraciət eləyən bir pasiyent adətən sinə nahiyəsində sıxıcı ağrılarla bu ağrıların hansısa bir temp ilə yol yeridikcə
əmələ gəlməsindən bu ağrıların qollara, dirsəklərə, kürəyə, hətta çənəyə yayılmasından tipik olaraq şikayətlənir. Bəzi hallarda belə olur ki, ürəyin işəmiyyə xəstəliyi hətta gizlin keçir və müəyyən aylar və illər ötdükcə hansısa bir dramatik manifestasiya, yəni qəfləti ölüm və ürək çatışmazlığına gətirib çıxarır. Bizə müraciət edən xəstə ilkin baxışda şikayətləri tipik olmasa da, yəni ki, bizim müayinələrimiz nəticəsində aşkar olundu ki, xəstənin ürəyində, onu qidalandıran damarında daha doğrusu, yüksək ehtimalla ciddi bir problemlər var. Və bunu müayinə eləmək üçün biz ilk öncə də standart olaraq çox olduqca sadə və tez bir vaxtda həyata keçirilən bir müayinələr apardıq xəstəyə və həmin problemi aşkar elədik. Bu xəstədə simptomlar adətən ilkin mərhələlərdə çox yüksək gərginlik, fiziki gərginlik zamanı sinə nahiyəsində ağrılar, göynəmələr, amma bu tipikdir. Buna əlavə olaraq mədə ağrısına oxşar, baş ağrısına oxşar, ürəyin ritminin pozulmasına oxşar, təngi nəfəslik kimi əlamətlər müşahidə oluna bilər belə xəstələrdə. Və xəstələr çox zaman ilkin mərhələlərdə bunlara bəzən fikir vermirlər, yayınırlar. Ki, sonraki mərhələrdə artıq daha ciddi problemlərə gətirib çıxara bilər. Bizim pasiyentdə ilk öncə anamnez toplandı. Bəlli oldu ki, bu pasiyentin ailəsində də ürəyin işəmiyyə xəstəliyi ilə dramatik problemlər müşahidə olunub. Oturaq həyat tərzi ilə yanaşı, bu xəstədə ciddi siqaret çəkmə faktoru var. Bu faktorlar ürəyin işemik xəstəliyini bu qrup xəstələrdə əmələ gəlməsinin riskini artıran bir amillərdir. Xəstəni müayinə edərkən ilk öncə elektrokardiografiya, kardiovaskular stres test, yəni gərginlikdə çəkilən elektrokardiografiya və exokardiografiya müayinələrindən istifadə olundu. Exokardiografiya üsulu ürəyin işemik xəstəliyinin diaqnostikasında mühüm bir rol oynayan metodikadır. Exokardiografik müayinə nəticəsində subyektiv olaraq hansısa bir ürəyin tac damarının qidalanmasının pozulmasını və bununla əlaqəli ürək divarlarında əmələ gələn hərəkət qüsurlarını aşkarlayan bir müayinə üsuludur. Bizə müraciət edən pasiyent ürəyin işemik xəstəliyinin ilkin manifestasiya ilə müraciət edən bir pasiyent idi. Yəni, o xəstədə hansısa bir regional divar yığılması qüsuru olmadan və xəstəliyinin ilk mərhələlərində baş verməsindən söhbət açılır. Vaxtında xəstəxanaya, həkimə müraciət etməsi və düzgün istiqamətdə müayinə olunması bu pasiyenti ürəyin işemik xəstəliyinin müəyyən bir neqativ nəticələrindən xilas etdi. Çox az bir müddət davam edən bu müayinələr nəticəsində həqiqətən də, yəni ki, EKG, EXO və Dredinger testi 3 əsas standart müayinə metodu. Bu metodların nəticəsində həqiqətən də xəstənin ürəyin damarında ciddi problem olmağını aşkar elədik və onu daha dəqiqləşdirmək üçün və sonraki artıq bunun müalicəsini, taktikasını, yəni ki, nə yolu müalicə eləyəcək, onu təyin eləmək üçün angiografiya elədik. Və müayinənin nəticəsindən sonra biz qərar verdik ki, həmin nahiyəyə stent implantasiya olunsun. Bununla da həmin hissə
tam darlıqdan qurtardı və bunun hesabına da ki, təbii ki, xəstədə ağrılar və digər simptomlar itdi. Ürəyin işəmik xəstəliyi çox təhlükəli və insanlar arasında çox yayılmış xəstəlikdir. Ümumdünya Səhiyyə Təşkilatının hesabatlarına əsasən, hər il ürək qan damar xəstəliklərindən dünyasını dəyişənlərin sayı durmadan artmaqdadır. Xəstəliyin əsasında ürək əzələsi olan miokardda oksigen çatışmazlığı durur. Normalda bir dəqiqədə miokard 70-90 dəfə yığılır və gün ərzində bir neçə ton qanı orqanizmə ötürür. Oksigen çatışmazlığı zamanı miokardda toksiki maddələr yığılmağa başlayır və ağrı meydana çıxır. Bundan başqa, xroniki oksigen və qidalı maddələrin çatışmazlığı nəticəsində miokardda dəyişikliklər meydana çıxır ki, bu da onun zəifləməsinə gətirib çıxarır. Bu zaman qan arteriyalara pis ötürülməklə yanaşı, həm də venalarda durğunluq əmələ gətirir. Beləliklə, xroniki ürək çatışmazlığı meydana çıxır. Stenokardiya, ürəyin işemik xəstəliyinin ən yüngül formasıdır. Xəstəliyin əsasında ürəyi qidalandıran koronar arteriyaların spazmı nəticəsində qan dövranının qısa müddətli pozulması durur. Adətən 10-20 dəqiqədən sonra spazm keçir. Bu stenokardiya tutmaları aşağıdakı səbəblərdən meydana çıxır. Fiziki və emosional gərginlik, spirtli içkilərin və tütün məmulatlarının qəbulu, arterial təzyiqin yüksək olması və ya ətrafda havanın hərarətinin çox yüksək və ya çox aşağı olması normadan artıq yemək. Stenokardiyanın əsas simptomu ağrıdır. Ağrı özünə məxsus xarakterdə başlayır. Fiziki və ya emosional gərginlikdən sonra döş sümüyü arxasında olur. Bu, gərginlik stenokardiyası adlanır. Gecikmiş mərhələdə isə sakit halda belə baş verə bilər. Bu da müvafiq olaraq sakitlik stenokardiyası adlanır. Müasir dərman preparatları xəstəliyin ağrısız keçməsinə şərait yaradır, lakin xəstəliyə qeyri-ciddi yanaşmaq olmaz. Belə ki, bundan sonra baş verə biləcəyi mərhələ miokard infarktıdır. Bu xəstəliyin isə çox hallarda ölümə səbəb olması və daha çətin müalicə olmasını bilmək kifayətdir ki, onun ciddiliyi nəzərə alınsın. Əfsuslar olsun ki, əksər xəstələr bizə məhz belə deyək, bu mərhələdə artıq kardioloqa müraciət edir. Və ona görə də ilkin mərhələdə çox rahatlıqla müalicə olunan bu patologiya sonraki mərhələdə daha ağır müalicə metodları, daha çətin müalicə metodları tələb edir. Koronar angiografiyanın nəticəsi olaraq biz xəstəyə, yəni ki, göstəriş varsa təbii, üç cür müayinə metodu təklif oluna bilər. Birincisi, medikamentoz müalicə, ikinci, invaziv stentlə müalicə, üçüncü, aorta koronar şuntlanma. Hər üç müayinənin öz konkret göstərişləri var və heç vaxt demək olmaz ki, hansısa bir müalicə metodu digərindən üstündür, rahatdır və s. Hansı halda, hansı konkret müalicə metodunun seçilməsi artıq çoxsaylı tədqiqatlar nəticəsində tam bəllidir. Bu, ilk növbədə olaraq zədələnmiş damarların sayından, həmin zədələnmə nahiyyənin harada yerləşməsindən, anatomik xüsusiyyətlərindən asılıdır. Bizim müayinə etdiyimiz xəstədə bir damarında əhəmiyyətli darlıq aşkar olunmuşdur. Əhəmiyyətli deyəndə biz faiz nisbətində 70%-dan yuxarı olan daralmanı nəzərdə tuturuq. Bu xəstədə azıca 90%-a yaxın daralma, yəni kritik, bəlkə də kritik bir daralma aşkar olunduq. Onun anatomiyası bizə imkan verdi ki, həmin daralmanı biz stent vasitəsilə aradan qaldıraq. Bu prosedurun fəsadlarına gəldikdə ən çox rast gəlinən fəsadlar stentlərin təzdən daralması və trombozu kimi fəsadlardır. Çoxsaylı tədqiqatlar onu göstərir ki, son, indi biz istifadə etdiyimiz son nəsil stentlərdə bu fəsadlar artıq minimuma inir. Və əksər hallarda bu faizi bir qədər də azaltmaq olur və bu ilk növbədə olaraq xəstənin əməliyyat sonraki dövrdə nə dərəcədə rejimə riayət etməsindən asılıdır. Bəzən over xəstələr stentlərdən sonra
nəyə görəsə həkim məsləhətinə olmağına baxmayaraq qorxur və əvvəllər misal üçün fiziki işlə məşq olursa ondan vaz keçir. Tərsinə, yəni ki, bu işin əsas məqsədi insanı aktiv həyata qaytarmaqdır. Əməliyyat qabağı insan dəfələrlə həkimə suallar verir. Cürbəcür suallar versən, ay həkim bu belə olar, belə olar, ağrıda necə olacaq? Birdən əməliyyatdan sağ çıxmaram, başıma nə bilim, mənim balalarım var, belə olar, elə olar. Həkim mənə ürək dirək verməkdən yazıq yoruldu. Dedi, heç bir şey, biz elə əməliyyat edəcəyik ki, siz heç nə hiss eləməyəcəksiniz. Yəni, mən bu ağrılı nəsə bir zülümlü bir əməliyyatı bir dəhşətli bir şey kimi təsəvvürümdə saxlayırdım. Amma şükürlər olsun ki, heç elə başladılar əməliyyatı ki, heç mən hiss eləmədim ki, bu əməliyyat kimi keçdi. Əməliyyatdan sonraki yarım saatdan sonra özünü əvvəlkindən də yaxşı hiss edirsən. Yəni ki, ürək rahat nəfəs almağa başlayır. Elə bilirsən ki, təzədən doğulmuşsan, anadolmuşsan. Hətta palatada durub bir müddət sonra, indi həkim özü icazə verdiyi müddətdə gəzməyə başlayanda mən gördüm ki, elə bil ki, mən tamam başqa bir adamım. Mən rahat artıq hərəkət edirəm. Stent implantasiyasını əməliyyat deyəndə düzdə cərrahlar bizlə biraz razı olmur. Həqiqətən bu, yəni ki, bir əməliyyat yox, bir prosedurdur. Amma isə əhəmiyyətinə görə, yəni ki, açıq ürək əməliyyatı ilə faktiki olaraq eyni səviyyədə. Çünki onlar da bizdə ürəyin qidalandıran damarları ilə işləyirlər, belə deyək. Xəstəyə hər hansı bir müalicə metodu, istər əməliyyat, açıq ürək əməliyyatı, istər stentləmə, istər medikamentoz müalicə təklif olunursa, bu zaman həkim ilk növbədə olaraq bütün riskləri nəzərə alıb, xəstə üçün uyğun olan hər hansı bir konkret müalicə metodunu xəstəyə təklif edir. Xəstələnəndə insan az qala, nə bilmiyoruz, dostunu, tanışını, istədiyi insanları təmas qrubu olanla vidalaşmaq istəyirəm ki, ağır xəstəlik keçirmiş insanlarda bu hal olur. Hər xəstəliyə aid deyil düzdür, indi yüngül xəstələrə şamil olunmur. Adam elə bilir ki, daha öz ailəsindən çıxıb gedəcək, istəyirsən uşaqların üzrünə bir daha baxasən, onları öpəsən, qucaqlayasən, nə bilim. Elə bilirsən ki, daha onları bir daha görməyəcəksən. Amma qaydanda elə bil ki, səni onu sözlə ifadə eləmək çox çətindir, elə bil ki, elə bir ki, bu yuxu kimi bir şey olub, keçib, gedib, belə bir şey olmayıb. Həqiqətən, səndə elə bir xəstəlik həqiqətən də olmayıb. Elə bir səndə ağrılar götürülür ki, bədəninə. Elə bilirsən ki, sən elə belə də olmuşsan, prosto pis bir yuxu görmüsən, o yuxunu yaşamışsan və ayılmışsan, demirsən, lənət şeytana, bu yuxu kimi keçdi, getdi. Sağ olsun da ki, bu cür vəziyyətdə olan ağır xəstələri həkimlərimiz ayağı qaldıra bilirlər. Yəni, təzədən bizə ikinci həyatı vermiş olurlar ki, biz həqiqətən də bu dəhşətli ağrıları, bu sınaqları keçib, bu yuxu kimi xatirəmizdə saxlasaq daha yaxşı olar.